Muxtar Respublikada şəhidlərimizin xatirəsi əziz tutulur, onların adı əbədiləşdirilir. Sədərək kəndindəki Şəhidlər xiyabanında aparılan quruculuq və abadlaşdırma tədbirləri də bunun əyani ifadəsidir. Aparılan quruculuq işləri nəticəsində abad görkəm alan xiyabanda şəhidlərimizin məzarları yenilənib, ətrafda səliqə-səhman yaradılıb. Şəhidlər xiyabanının 350 kvadrat metri hasarı da yenilənir, ətrafa daşlar döşənir, beton bardürlər düzülür. Söz gedən ərazidə 1941-1945-ci illər müharibəsində həlak olan qəhrəman sədrəhlilərin xatirəsinə ucaldılan memorial kompleksdə də yenidən qurma işləri davam etdirilir. Kompleksin fasadı yenilənir, ətraf sahələr abadlaşdırılır. Sədərək rayonunda icra olunan su kanalizasiya layihələrinin icrası əhalinin rahatlığını təmin edib. Kanalizasiya xəttlərinin çəkilməsi səbəbindən rayon daxili yollarda asfalt örtüyün bərpası işləri də görülür. Adilə Səfərova, Şövkət Kərimli, Hidayət Seyidov, Xəbərlər.